Goranboy rayonunun Qızılhacılı qəsəbəsindəki bu küçə indi şəhid Hüseyn Nəsibovun adını daşıyır. Doğulub boya başa çatdığı ev bu küçədədir. Orta məktəbi də 2022-ci ildə bu qəsəbədə bitirib. Qızılhacılı həm 1-ci Qarabağ, həm də vətən müharibəsində ən çox şəhid verən yaşayış məntəqələrindən biridir. Hüseyn də belə bir mühitdə böyüyüb. Çox vətənpərvər oğlan idi. Hüseyn orta məktəbdə çox güclü oxumasa da, bir gün müəllim bunlara sual verir ki, hər ev kim olur? Biri deyir, həkim olacağım, biri deyir, müəllim. Hüseynə gələn çıxdan deyir, Hüseyn, sizin olacaq? Deyib, mən sizin hamısının zirvələrdə olacağım. Bəli, Hüseyn şagird yoldaşlarına və müəllimlərinə verdiyi sözü yerinə yetirir. Ordumuzun əskəri kimi ötən ilin sentyabrında keçirilən lokal antiterror əməliyyatında iştirak edir. Vətənimizin ərazi bütövlüyü uğrunda döyüşdə şücaət göstərir və şəhid olur. 19 yaşında ən uca zirvəyə, şəhidlik məqamına yüksəlir. Hüseyn Şuşada baş əsgər idi. Həm baş atıcı idi, həm baş əsgər idi. Hüseyn heç bir şeydən də qorxmurdu, danışdıq. Şəhid olmamışdan 3 gün əvvəl də danışdıq. Danışanda məndən halallıq istədi. Hüseyn vətəni qədər ailəsinə də bağlı bir gənc idi. Valideynlərinə, bacısına və qardaşına göstərdiyi sevgi və qayğı nümunə göstərilirdi. 3 uşaq olmuşuq. Həmişə qardaşımla, balacə qardaşımla dalaşanda həmişə məni qoruyardı. Qoymazdı mənlə kim nəsə dalaşım. Mən həmişə qoruyardı bir bacı olaraq. Mən fəxr edirəm ki, mən qardaşım bacısıyam. Şəhid Hüseyn Nəsibov da rayonun Şəhidlər Xiyabanında dəfn olunub. Xatirəsi hər zaman minnətdarlıqla anılır, məzarı ziyarət edilir. Onun qəhrəmanlığı dövlət tərəfindən də yüksək qiymətləndirilib. Ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və vətən uğrunda medalı ilə təltif edilib. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər.